Çay, çay, çay. Astarada 10 gündən çoxdur ki, yaşıl çay yarpaqlarının yığımına başlanılıb. Rayonda 273 hektar çay plantasiyası var. Biz əsas keyfiyyətə üstünlük veririk, çəkiyə yox. Kiloyu manatdan verirlər bizə. Bəli, sərf eləyir bizə çörək pulu. Gündə 20-25 manatlıq çay yığa bilirik. Çay yığımına əsasən yaxın ərazilərdə yaşayan sakinlər cəlb olunublar. Amma bu mövsüm ilk dəfə yığımda texnikadan da istifadə edilir. Əsas üstünlüyü, əhəmiyyəti ondan ibarətdir ki, həm çay kollarının səthi düzəlir, həm əməyi yüngülləşir, asanlaşır. Əgər bu gələcəkdə öz səmərəsini verərsə, daha geniş şəkildə bu texnikalar tətbiq olunacaq. Aprel ayında havanın qeyri-sabit, əsasən yağıntılı keçməsi çay yığımını 15-20 gün gecikdirsə də kolların inkişafına müsbət təsir edib. Ona görə də məhsul boldu. Gördüyünüz bu saha oca məhsuldar sahədir. İndi bizdə bol məhsul var. Bu da bu ilki ilin belə məhsuldar olduğuna görədir. Çünki bizdə əvvəl biz başladıq mayın 6-sında çay yığımına. Ondan sonra yağışlar yağdı. Yağış da ki, çay bitişi üçün əsasdır. Həm kübrədir, həm nəmlik rütübətdir. Bollukla yanaşı, çayçılıqda keyfiyyət çox vacib məsələdir. Ən keyfiyyətli yarpaqlar isə indi yığılanlar hesab edilir. Çünki bu dövrdə təbiət yeni oyandığına görə, nəmişlik, rütübət çox olduğuna görə, bu da onun keyfiyyətinə təsir göstərir. Tərkibində olan kafein, tanin və digər ekstrakt maddələr daha çox olur. Bunun istisal etdiyi demək çay, ən yaxşı gözəl çaylar çıxır bundan. Baba bu formada, ən tər yeri bunlardır. Baba görürsün, bu formada. Ondan artıq 2-3 yarpaqdan artıq yığma olmaz. Rahat sınan hissəsi. Bəli, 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 bəli. Su olan hissəsi. Əsasən su tərkibində çoxdur. Bu formada çay alınır. Təsərrüfat sahibləri deyirlər ki, hələlik elə bir çətinlikləri yoxdur. Ötən illərdə suvarmada yaşanan çətinliyi aradan qaldırmaq üçünsə plantasiyalarda yeni sistem qurulur. Türkiyədən gələn mütəxəssisləri dəvət etmişik. Onlar hazırda deməli, bizim girdəni təsərrüfatında çalışırlar. Bir 40 hektara qədər sahəni suvarma ilə təmin edəcəklər. Və biz baxacaq, o suvarma sistemi bizi qanı edirsə, gələcəkdə biz onu genişləndirib, bütün təsərrüfatlarda həmin suvarma sistemindən istifadə edəcəyik. May çayının yığımı bitdikdən sonra plantasiya yenidən becərilməyə başlanılacaq. Bu, təxminən 10 gün çəkəcək. Belə fasilələrlə yığım oktyabr ayında davam edəcək. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Lalə Məmmədova, ASTV Xəbər.